yanvarın 27-dən ümumi təhsil müəssisələrində 2019-2020-ci il tədris ili üzrə qış tətili başlayır. Qış tətili 27-31 yanvar tarixlərini əhatə edəcək. 5 günlük tədris həftəsi tətbiq edilən məktəblər yanvarın 25-i və 26-sı şənbə bazara düşdüyü üçün onlar artıq yanvarın 24-dən sonra tətilə çıxacaqlar. Həmçinin fevralın 1-i şənbə günə təsadüf etdiyi üçün bu tədris həftəsi üçün 2-ci yarım il fevralın 3-ündə başlayacaq. 6 günlük tədris həftəsində işləyən məktəblər isə qış tətilinin yanvarın 25-dən sonra çıxacaqlar və 2-ci yarım ilə fevralın 1-ində başlayacaqlar.